Assalomu alaykum, hurmatli ko'rilmalar. Istiqlol kunlik xabarlarimizni ko'rishinglarni qizg'in qarshi olamiz. Men Abduxabar. Programmamizda Sharqi Turkiston va kun tartibidagi xabarlarni huzuringizga sunamiz. Diqqatingizga ekranimiz bo'lsin. Anqaradagi piyoda yurish qilgan bir guruh Uyg'ur yurishni jafoliq davomlashtirmoqda. Öz xabarimiz 15 dekabr İstanbul'dan Anqara'ya qarab yo'lga chiqqan qarindoshlarimiz yurishni jafoliq davomlashtirmoqda. Ali Akbar Damonlamning yetakchiligida Xitoy tajovuzchilarining Sharqi Turkistonda elib berayotgan irqiy qirg'inchilik jinoyatiga Türk xalqining shundoqla dunyo xalq diqqatini tortish uchun Anqara'ga piyoda yurish harakati 15 dekabr 9 Uyg'ur bilan boshlangan bo'lib, hozir piyoda yurish qilayotgan qarindoshlarimizning soni 35 kishiga yetdi. Bugun qarindoshlarimiz Soğuk qarmasın davamlıq yürüş qılmaqda. Qarindaşlarımız ötken şəhər və yezlarda Xitayının Şərqi Türkistan xalqını irqi qırğın qılıbatqanlığını, Şərqi Türkistanın hazırkı əhvalını tunuşturdu. Həm də Şərqi Türkistanın hazırkı əhvalı təsvirləngən təşviqat varaqçılarını tarqatdı. Xitay Uyğur ayallarını Xitay ölkələrinə məcburi yetkən. 26 dekabr Xitay tarqatqan xəbərlərdən məlum bolışça, Uyğur ayallarını Xitay ölkələrinə məcbur əvətişkə başlayan. Xəbərdə Xitay təcavüzçüləri 13-cü 24-cü günün başlayıb, Xotan şəhəri, Qarqaş nayisi qatarlıq orlardan iri türmə, ya ki lagirki tutumu qılınan ayallarını işqi orlaşdırış namı bilən Xitay ölkələrinə məcbur yötkəşkə başlayaldıq. Dəstəbki qədəmdə tamaxanı mülazımıdı kəsbədi tərbiyyələş namı da 1199 nəfər ayalını Türküm gibi bölüb, Xitayının Fujian, Hunan, Hubei qatarlıq ölkələrinə məcburi tarqaqlaşdırılğanlığı aşkarlanğan. İndoneziya təşkilat vəkilləri Maarif cəmiyyətini ziyarət qıldı. Öz xəbərimiz 27 dekabr İndoneziya təşkilat vəkillərinin bir heyət Şərqi Türkistan Maarif və Həmkarlıq cəmiyyətini ziyarət qıldı. Mehmanlarni Sharqi Turkiston Ma'arif va Hamkorlik jamiyati raisi, qo'shimcha Sharqi Turkiston tashkilotlari birligi raisi Hidoyatullah O'zxon, Sharqi Turkiston ulamolar birligining muavin raisi Ustoz Sirojiddin Azizi qatorliq boshqurish hay'atidan tashkillangan bir qancha kishi kutib oldi. Uchrashda mehmonlar o'zining Turkiyaga kelishdagi maqsadi Xitoyning Sharqi Turkistonda elib berayotgan siyosiy bastirish ahvollarini tafsilli o'rganish, o'zaro xizmatlarda hamkorlik o'rnatish ekanligini İndoneziya musulmanlarının koçlarına tökülüp, Şarkı Türkistan halkını kollab, Xitay'a karşı turuşu katlık bir aram bulan Xitay, İndoneziya ölümalar heyeti bilen görüşüp, Uyghurlar hakkında közünü boyumakçı bulan bolsun mu? Bırak, məqsedeki yetelmigallike bildirildi. Yığılış katlaşıkçılar, Şarkı Türkistan halkı vakalıktan, İndoneziya halkının Şarkı Türkistan halkını kollugallıkla teşekkür bildirildi. İndoneziyadan kelgan mehmonlar qizg'in kutib olindi. 27 dekabr Sharqi Turkiston yangi nasl harakati a'zolari Indoneziyadan kelgan tashkilot vakillarini kutib oldi. Sharqi Turkiston yangi nasl harakati raisi doktor Abdusalom Taklimkan va bir qancha harakat a'zolari birlikda Indoneziyadan kelgan tashkilot vakillarini kutib oldi. Ko'rishda doktor Abdusalom Taklimkan Indoneziyadan kelgan tashkilot vakillarini kutib oldi. Indoneziya xalqining Sharqi Turkiston musulmonlari tarafidan turib qarindoshlik mas'uliyatini ado qilganligiga rahmat aytdi. Mehmonlar bundan keyinmi Sharqi Turkiston xalqini doim qo'llaydiganligini bildirdi. Kanadada Sharqi Turkistonning madaniyati va hozirgi ahvoli tanishtirildi. O'z xabarimiz 21 dekabrdan 23 dekabrgacha Kanadaning Torontoda elib berilgan cho'ng tipdagi xalqaro musulmonlar yig'ilish faoliyatida Sharqi Turkistonning madaniyati va hozirgi vaziyat ahvoli tanishtirildi. Faoliyatni Istanbulda qurilgan Muzugum kultur, tur va oila jamiyatining Kanada Torontoda turishliq sho'bisi tashkillagan bo'lib, faoliyat sho'ba a'zolarining o'z amgigi orqali yetim bolalarga iqtisod to'plash va uyg'urlarning ovozini o'ngiltish maqsadida elib berilgan. Bu üç günlük faaliyet jarayonida Nuzugum dukunida bazarga salingan yog'liq, sharplarni setish, Uyg'ur milliy kiyim-kechaklariga qiziqqan chet ellik do'stlarni ton va do'ppilarga kiydirib, rasmga tortish mulozimati bilan ta'minlash, Uyg'urlarga kelayotgan zulmlarni anglatish hamda tashviqot varaqi tarqitish, murojaat nomiga imzo to'plash, Uyg'ur musulmonlarga yurak so'zlarini yozdirish qatorliq mulozimatlar elib berilgan.
faaliyetke barlık Uygur kardeşler birlikte küçük çıkargan. Hatta bazı kardeşler faaliyetke üzükilenmiş mi? Yemek içmek evetip faaliyetini kollap ortak tereşiş neticesine başka milletin bulgan Müslüman kardeşler Uygurlarını şunca köp insanları arasından izlep tepip könlünü izhar kılıp yardım berdiğallığını bildirgen. İki çaksız kalgan bir perzentimiz tonlap hayatını ayrıldı. 26 dekabr ictimai uçur vasıtları da bir Uygur perzentinin erikti tonlap ölüp ketken söyretinin tarqılışı kattı kulgulu kozudu. Xəbər bölümümüz Sürətinin kiliş mənbəsi, oranı qatarlıq təfsilatları haqqıda ispat sürüşlü qılvatqın bir pəkdə, Xitayının qorcaq orqını bulğan Cungu səbiylərinin izləyiliyi navıda tarqatma mavzuluq yasalımı tətür təşviqat kartısı tarqaldı. Kartıqa, balının Şərqi Türkistanın Xotan vilayeti, Qarqaş Nahiyyə, Zavu Baziri, Çokancılığı kəndi nikəllik. Balının ismi Rəhmətullah Şırbaqı ikəllik. Balı haqqıda ilgiri izləş ilanı çıxırlıqallıq. Balını ailesizliklerinin elip git bolğallıqı yazılgan. Xitayının Şərqi Türkistan'da elip berbatkan insaniyeti karşı cinayetini yuşuruş için tarqıtılgan tarqatman karısı olsa, oğrının yürükü pok pok diyen xalq sözünün məzbunluğu bap geledir. Tarqatman sözünün mənisini tarqıtın diyen mənini düşünüp, kən kölemde tarqıtış gerek. Şərqi Türkistan'ın əhvalını yakınını güzetküçüler, atanası Xitay tarifini tutkun kılınıp, perzenetleri iyi çaksız kılıp, Xitay təcavüzçüləri pərzənətlərimizdə lağırlarına elib kətkəldik, Xitaylarına bir vətkəldik. Uyğur pərzənətlərini Uyğur cəmiyyəti mühitidini ayırıb, Xitay qılıb tərbiyyələşki başlığalıqı Şərqi Türkistanın hazırqı reallıqı deyişməkdir. İYİ Partiyinin Şərqi Türkistanın ümək əvətiş təklibi rət qılındı. 27 dekabr yeni çağ toru bərgən xəbəri bildirilisə, İYİ Partiyinin Şərqi Türkistanlı təşürüş ümügə əvətiş təklif ərət qılınğan. İYİ Partiyinin qrupu reis vəkili Yavuz Ağır Eliyoğlu'nun Şərqi Türkistanlı ümək əvətib, Xitayının Şərqi Türkistanlı elib berivatqan insan dəfsəndicilikini təşürüş haqqıdə Türkiyə Büyük Millət Məclisi'ni sunğan təklifi Ədalət və Tərəqiyyat Partiyisi bilən Millət Hərəkət Partiyisi tərəfindən rət qılınğan. Büyük Birlik Partisi, Saadet Partisi, Cumhuriyet Partisi Katarlık, muhalifetçi partiler kollagan bolsun mu? Bırak kollap evaz bergen sanının az bulup kere sebebinin teklif beret kılıngan. Teklifte, Xitay'nın yakınki işgilinin beri Uyghurlara kartılgan bastırışı barganseri küçeygenlik. Esebilik bilen eyipinip, lagırkı tutunu kılıngan Uyghur Türklerinin sani 1 milyondun 3 milyonluğun kadar yetkenlik. Atalmış koşmak tutkan namı bilen Uyghurlarının ailesine Mecburi Xitaylarına uğurlaştırgallık. Xitayının bu kılmışları Xalqara kişilik hukuk aparatları tarafından dokulatlar arqalıq ilan kılıngallık. Şərqi Türkistan xalqının meli, ceni, yüz aburuyunun bir xətər əməsiki xatarlıqla tilgilingan. Çin'in Doğu Türkistan bölgesinde Müslüman Türklere eğitim kampı ya da terbiye kampı adı verilen toplama kamplarında insanlık dışı muameleler yapılmaktadır. Türkiye'nin de aralarında bulunduğu 26 ülkeye sığınmış olan Uygur, Kazak ve Özbek Türklerinin yakınları özellikle kamplara alınıyorlar. Ülke dışına kaçan yakınları Çin'in uyguladığı asimilasyonu anlatmasın diye Çin hükümeti böyle bir uygulama yapıyor. Beijing Katnaş Üniversitesi'nin təcrübə xanası da partlayış yüzbədi. 27 dekabr Türkiyə Avazı Radiosu xəbəri bildirilişcə, Beijing Qatlaş Üniversitesi meydana gələn partlayışda 3 oxucu həyatından ayrılgan. Xəbərdə Beijing Qatlaş Üniversitesinin Muhit Qoruluşu Pakaltısının təcrübə xanası da meydana gələn partlayışda kereksiz sunu bitirəb qılışlı sınaq qılvatqan 3 oxucu qaza qılgan. Partlayışdan kin yüzbərgən od apti kontrol astıqı elinğan bolub, partlayışın səbəbi təkşürülməkdikən. Örmətli körülmələr, xəbərlərimiz bu şəhədə axırlaşdı. İnşallah ədə görüşükcə, sizlərə Cənab-ı Allah tapşırımız. Əssəlamu aleykum və rəhmətullahi və barakatuhu.